Azərbaycan xalqına, Qarabağ Azərbaycan. Həftənin əsas gündəm xəbərləri ilə xəbərin statusu efirdədir. Hər vaxtınız xeyir olsun. Əvvəlcə anonsları izləyək. Yalan ayaq açar, yeriməz. Ermənistanın Qarabağda yaşayan erməni sakinlərlə bağlı yalançı təbliğatı bir video görüntü ilə necə puç oldu? Azərbaycanlı tələbə Fərid Səfərlinin İranda əsassız ittihamlarla saxlanılmasında məqsəd nədir? Fəridin ailəsi və dostları xəbərin statusunda danışacaq. İşğaldan azad olunan ərazilərə böyük qayıdış davam edir. Füzuli sakinləri, gözünüz bizdə olsun. Türkiyənin yeni Nazirlər Kabineti növbəti 100 il üçün nə vəd edir? Öz sakinlərini razı sala bilməyən Macronun lider olmaq hülyası. Taksi şirkətlərinin özbaşınalığı, avtobuslardakı sərnişin narazılığı. Nəqliyyatdakı problemlərdən danışacaq. Azərbaycanın Ermənistanla şərti sərhəddə Laçın nəzarət postunu qurması Ermənistanın yuxarı dairələrinin yuxusuna əməlli başla hər şey çəkdi. Azərbaycan aylardır xəbərdarlıq edirdi ki, Qarabağda yerləşən qanunsuz silahlı birləşmələrə silah daşımaqda davam etsələr sərt addımlar atılacaq. Lakin buna məhəl qoyulmadı. Nəticə itibarilə Azərbaycan öz sərhədində beynəlxalq konvensiyaların tələblərinə uyğun nəzarət buraxılış məntəqəsi qurdu. Bu zaman isə Ermənistan əks təbliğata başladı, lakin bu təbliğat da ürəklərində qaldı. Erməni yalanları ayaq tutur, amma yerimir. Ona görə ki, indi nə zaman o zamandı, nə də Azərbaycan o Azərbaycandı. İndi müasir texnoloji imkanların köməyi ilə dərhal ortaya fakt qoymaq imkanı su içimi kimidir. Azərbaycan da əvvəlki kimi zəif və çəkingən deyil. Anındaca erməni yalanlarını sıfırlayan məqamları dünyaya yaymağı bacarır. Belə ki, ermənilər Laçın sərhəd buraxılış məntəqəsində güya ki, erməni sakinlərinin gediş-gəlişinə problem yaradılır kimi yalançı təbliğat maşınlarını işə salıblar. Amma bunu sübut edən bircə dəlil belə ortaya qoya bilmirlər. Amma Azərbaycan bu yalana qarşı kifayət qədər ciddi argumenti ortaya qoymağı bacarır. Videodan da göründüyü kimi, sərhəd buraxılış məntəqəsində Azərbaycanın Qarabağ İqtisadi rayonunda yaşayan erməni əsilli şəxslərin sənədləri yoxlanılır və onların Xankəndi görüs istiqamətində rahat gediş-gəlişi təmin olunur. Sənədlər təqdim olunur, yoxlanılır, sonra erməni əsilli şəxslər sərbəst və məmnun şəkildə yollarına davam edə bilirlər. Onlar elə bilirdilər ki, bu Laçın dərizinə gedəndə, Ermənilər keçib gedib gələndə, gedəndə bizim sərhədçilər, bizim orada kömükçilərimiz, digər rəsmi qurumlarımızın nümayəndələri bunlara qarşı başqa cür davranış göstərir. Ancaq Azərbaycan milləti, Türk milləti yüksək bəşəri dəyərləri düşüncələrində, həyat tərzində yaşanan bir soydur. Ona görə də onlar Azərbaycan sərhədçilərinin onlara qarşı normal münasibətlərini gördükcə, bundan qeyizlənirlər, əsəbləşirlər, çünki planları baş tutmur. Bax, beləcə Ermənistan tərəfinin güya ki, erməni əsilli şəxslərin blokadada olması, keçid zamanı problem yaşadığı kimi yalançı təbliğatı puç edilir. Siyasi təhlilçilər isə Ermənistanın yalançı haray həşirlərinin arxasında əslində başqa məqsədlərin dayandığını deyirlər. Təhlilçilər deyirlər ki, Qarabağ iqtisadi rayonunda yaşayan ermənilər buranı kütləvi şəkildə tərk edir. Onlar iqtisadi çətinliklər, ağır dolanışıqdan əziyyət çəkir və dözmürlər. Çıxıb gedirlər. Ermənistan tərəfi isə gerçəyi etiraf edə bilmir. Diqqəti yayındırmağa çalışır deyə ekspertlər bildirirlər. Qarabağın ərazisində 3 cürə, necə deyirlər, erməni yaşayır. Biri, Azərbaycan konstitusiyasına uyğun olaraq Azərbaycan bayrağı altında yaşamaq istəyənlər. İkincisi, ciddi cəhlə oradan qaçmaq istəyənlər. Üçüncü də separatçılar, hansı ki o müəyyən vəzifələrdədir, hansı ki cinayətlər törədiblər. Bu cinayətlərə uyğun olaraq da onlar cəzası veriləcəkdir. Əsas bu problemləri yaratmağa çalışan, bu dezinformasiyanı yayan da o üçüncü kontingentdir. Yəni, məlum məsələdir ki, humanitar addım ataraq biz, hər bir gələn öz erməni icmamızın, necə deyək, nümayəndəsi
oradan keçəndə sənədini təqdim edir və bu sənədə uyğun olaraq da həmin ərazidən sərhəd buraxılış məntəqəsinin və yaxud kömürlükdən keçirlər. Erməni tərəfinin yalançı təbliğatlarının arxasında sözsüz ki, başqa mətləblər də var. Belə ki, Azərbaycan Laçın-Xankəndi yolunda nəzarət buraxılış məntəqəsini yaratmaqla təkcə ermənilərin növbəti təxribatlarının qarşısını almayıb, həm də onların sərhəd buraxılış məntəqəsindən qanunsuz silah daşımalarının da qarşısını kəsib. Bu isə onları qani etmir. Ona görə də yalan təbliğatla dünyanı şaşdırmağa çalışırlar. Məqsəd, bilirsiniz, danışıqlarda ümumiyyətlə bunların ən çox qabartdığı məsələ məhz sərhəd buraxılış məntəqəsinin ləğv edilməsidir. İndiyə qədər onlar istədiklərini törədiblər, qondarma status məsələsidir. Bir də ki, onlar çalışırlar ki, həmin o ərazidə Rusiya sülh məramlı qüvvələri Azərbaycanla sərhəd buraxılış məntəqəsində birlikdə yoxlama keçirsinlər. Bunu da biz illərdir şahid olmuşuq ki, bu hansı nəticəyə gətirib çıxarır. Bu qeyri-mümkündür. Təhlilçilər separatçıları və Ermənistan ordusunu kənardan idarə edən qüvvələrin mövcudluğunu və bu yalan təbliğatın yayılmasında maraqlı olan qüvvələrin olduğunu da bildirirlər. Bunu bölgədə maraqları olan və sülh istəməyən qüvvələr edirlər, deyə ekspertlər qeyd edirlər. Bəli, belələrinin nəyi necə istəməyindən asılı olmayaraq fakt-faktlığında qalır. Laçın sərhəd buraxılış məntəqəsindən erməni əsilli şəxslər heç bir maniyə ilə üzləşmədən günün istənilən saatına istifadə edə bilirlər. Onların nəzarət buraxılış məntəqəsindən rahat keçidi üçün də hər cür şərait yaradılıb və bundan sonra da bu gerçəklik tək bir gün üçün deyil, hər gün olacaq və bu reallığı kimsə dəyişə bilməz. Bətorə Nəbiyeva, Bəkir Həşimov, xüsus olaraq xəbərin status üçün. 30 ilə yaxın müddət idi ki, öz doğma yurd yuvalarından didərgin düşmüşdülər. Ağır acılarla keçən 30 il yaşananlar gözümüzün qarşısında idi. Nəhayət, bu niskil 2020-ci ildə başa çatdı. Keçmiş məcburi köçkünlər indi hissə-hissə öz evlərinə qayıdırlar. Böyük qayıdış üzrə birinci dövlət proqramına əsasən 2026-cı ilin sonuna kimi 34.500 ailənin işğaldan azad olunan ərazilərə köçürülməsi hədəflənir ki, onlardan da 16.000 ailə Qarabağ İqtisadi rayonuna köçürüləcək. Füzulilərə şad xəbərimiz var. Bu il ərzində növbəti köç Füzuliyə olacaq. Böyük qayıdış üzrə birinci dövlət proqramına əsasən 2026-cı ilin sonuna kimi 34.500 ailənin işğaldan azad olunan ərazilərə köçürülməsi hədəflənir ki, onlardan da 16.000 ailə Qarabağ İqtisadi rayonuna köçürüləcək. Bu il ərzində növbəti köç Füzuli şəhərinə olacaq. İlk 267 ailənin sentyabra qədər, ondan sonra isə ilin sonuna qədər digər hissəsi və ümumilikdə 850-yə yaxın ailənin Füzuli şəhərinə köçürülməsi nəzərdə tutulur. Proses digər azad olunan rayonlarda da qrafik üzrə reallaşdırılacaq. Bu yay Ağdam şəhərində yaşayış məhəllələrinin tikintisinə başlanılacaq ki, bu da 2025-ci ilin əvvəlində Ağdama ilk əhali qrupunun köçürülməsinə imkan verəcək. Buna paralel olaraq Ağdamda 12, Füzulidə isə 10 kəndin bərpası nəzərdə tutulur. Bu ilin sonuna qədər Hadrut qəsəbəsi və Tux kəndində, o cümlədən də Sıqovuşanda təməli qoyulan yaşayış məhəllələrinin tikintisinə başlanılacaq. Hökumət 2024-cü il ərzində bu qəsəbələrə məskunlaşmanı təmin etməyi hədəfləyir. Artıq azad olunan ərazilərə firavan həyat qayıdıb. Aparılan bərpa quruculuq prosesləri müxtəlif istiqamətlərdə reallaşdırılır. Böyük qayıdışla bağlı icra olunacaq daha bir göstəriş isə yaxın vaxtlarda veriləcək. Prezident İlham Əliyevin növbəti tapşırığı Laçına qayıdışla bağlıdır. Artıq Laçına növbəti köçlə bağlı hazırlıq işləri gedir. Rayonun Sus və Zabuq kəndlərində aparılan tikinti yenidən qurma işləri sürətlə davam etdirilir. Həmin kəndlərə qayıdışla bağlı tapşırıqların avqust ayında icrası planlaşdırılır. Ümumilikdə bu il üçün Laçın şəhərinə 700-ə yaxın ailənin, Laçın rayonunun Zabuq və Sus kəndlərində 400-ə yaxın ailənin, Susa şəhərinə 450 ailənin, Füzuli şəhərinə ilk dəfə olaraq 267 ailənin və Zəngilan rayonunun Ağalı kəndinə artıq növbəti mərhələdə daha 100 ailənin
qayıdışı və dayanıqlı məskunlaşdırılması nəzərdə tutulur. Beləliklə, bu il 2000-ə yaxın ailə olmaqla 10.000-ə yaxın keçmiş məcburi köçkünün öz doğma torpaqlarına qayıdışı nəzərdə tutulur. Böyük qayıdış proqramı üzrə layihələrin icrası üçün nəzərdə tutulan vəsait açıqlanıb. Belə ki, 2023-cü ilin dövlət büdcəsində işğaldan azad edilən ərazilərə böyük qayıdış proqramı üzrə layihələrin icrası üçün 3 milyard manat nəzərdə tutulur. 2023-cü ilin dövlət büdcəsində böyük qayıdış proqramında nəzərdə tutulan layihələrin icrası üçün 3 milyard manat vəsait təsdiq olunub. Artıq həmin vəsaitin 60%-ə yaxın hissəsi cari ilin ötən 5 ay ərzində istifadə olunmuş. Heç şübhəsiz, bir zamanlar yurt yuvalarından uzaq düşən insanlar yenidən həmin yerlərin sakinidir. Yurt həsrəti ilə yaşayanlar öz doğma torpaqlarına xoş ovqatla qayıdır. Bugün onların dilindən tez-tez bu sözləri eşitmək mümkündür. O gün olsun, belə yaşayış kompleksləri Zəngilanda, Kəlbəcərdə, Laçında, bütün Qarabağda tikilsin. Qayıdıb gedək yurt yuvamıza. Bir sözlə, insanların həsrətində olduqları torpaqlara qayıdışı həm onların yaşayış şəraiti, həm də işlə təmin olunmaları dövlətin qarşıya qoyduğu əsas vəzifələrdəndir. Beləliklə, azad olunan ərazilərə şanlı zəfərin yolu ilə böyük qayıdış reallaşır. Günəş Ahmalı qızı Üzeyir Ağayev xəbərin statusu üçün. Zaman-zaman İran tərəfindən Azərbaycan vətəndaşlarına qarşı absurd ittihamlar irəli sürülərək həbs edilməsi halları ilə qarşılaşmışıq. Növbəti belə qərar Azərbaycanlı tələbə Fərid Səfərlinin İranda casusluq ittihamı ilə həbs olunması üçün verildi. Beləliklə, Molla rejimi əsl mahiyyətini bir daha açıq nümayiş etdirdi. Casusluq ittihamı ilə həbs edilən Fərid Səfərlinin ailəsi və dostları da mollaların bu qərarına etiraz edir və onun azad olunmasını istəyir. Təbii ki, barəsində qaldırılan cinayət işini absurd sayılır. İrana səfər edən Azərbaycan vətəndaşlarının qondarma ittihamlarla, xüsusilə casus ittihamı ilə həbs olunmasına dair siyahını bir qədər genişləndirir. 2008-ci ildə İrana işləmək üçün gedən Azərbaycanlı alim Rəşid Əliyev qondarma casusluq ittihamı ilə həbs olunmuşdur. Bundan başqa, Azərbaycanın iki gənc şairi Fərid Hüseyn və Şəhriyar Dilgirani də 2012-ci ildə İran Təhlükəsizlik Qüvvələri tərəfindən qondarma ittihamla həbs edilərək 3 ay həbsdə saxlanılmışdır. Digər Azərbaycanlı alim Xalidə İsmailova və onun sürücüsü Şamxal Hüseynov da 2013-cü ildə İranın xüsusi xidmət orqanları tərəfindən casus ittihamı ilə saxlanılmışdır. Özü də heç bir dəlil sübut olmadı. Yəni, Azərbaycanlıların bu ölkədə absurd ittihamlarla həbs edilməsi halları zaman-zaman baş verir. Molla rejiminin qondarma ittihamlarla növbəti həbs qərarı isə Azərbaycanlı tələbə Fərid Səfərli ilə bağlı oldu. Maraqlıdır, görəsən Fərid Səfərli İranda nə vaxt saxlanılıb? Almaniyanın Yena şəhərində magistratura təhsili alan 27 yaşlı Fərid İrana səfərindən sonra ondan xəbər almaq mümkün olmuyor. Anası deyir ki, o İrana bir zamanlar Yena Universitetində təcrübə keçən həkim qız dostunu görmək üçün gedir. Beləliklə, fevralın 20-sində Almaniyadan çıxan Fərid İranda olarkən dostları ilə əlaqə saxlayır. Martın 3-də Almaniyadakı dostlarından ona bilet almalarını xahiş edir. O, martın 4-də Tehran-İstanbul-Berlin reisi ilə Almaniyaya dönməli olsa da, lakin həmin gündən onunla əlaqə saxlamaq mümkün olmuyor. Azərbaycanın Xarici İşlər Nazirliyi martın 9-da Fərid Səfərli ilə bağlı İrana nota verir. Fəridin anası Dilarə Əskərova oğlunun İranda həbsdə olması ilə bağlı rəsmi məktubu iyunun 1-də alır. Xarici İşlər Nazirliyindən tələbənin anasına bildirilib ki, övladı İranda casusluq ittihamı ilə saxlanılır. İran hüquq mühafizə orqanları onun saxlanmasını 3 ay gizlədiblər. Razı deyiləm bu ittihamdan. Fərid ora dostunu görməyə getmişdi. Fərid xarakterca sakit, stresdən qaçan bir insandır. Belə bir insan niyə stresli bir həyat tərzini seçsin? Üstəlik, onun son vaxtlarda Almaniyada oxuduğu dövrdə dostluq elədiyi tələbə yoldaşları, Adada oxuduğu dövrdə dostluq elədiyi tələbə yoldaşları, prezidentə müraciətində, sosial şəbəkələrdə paylaşdığı statuslarda onun casus olması ittihamını rədd edirlər, onun xarakterizə belə bir insan olmadığını bildirirlər. Üstəlik də Fərid İran ərazisindən çıxmağa 2 gün qalmış dostuna yazır ki, bəs mənim kartım onlayn bilet almaq üçün işləmir, mənə bilet alın və dostu ona bilet alır. Əgər bu Fərid casus idisə, bunu casusluğa kim göndərmişdirsə, yəni onu biletin almalıdır. Fəridin bilet almaqla problemi olmamalıydı. Fəridin ən yaxın dostlarından olan, hazırda Almaniyanın Yena şəhərində yaşayan Şahin Əliyev də
dostunun casusluqda ittiham olması ilə razılaşmış. Fərdi 3 ildən çoxdur ki, tanıyıram. Almaniyada ilk tanıdığım Azərbaycanlılardan olub, mənim qrup yoldaşım olub. Yəni, həqiqətən, elə bir adi bir tələbənin casusluğuna ittiham eləmələri gülüncdür. Özü də inanmazdı ki, bəlkə yəni, adi bir tələbəni orada həbs eləyərlər. Şahin Əliyev hesab edir ki, Fərid Səfərlinin bugün casusluqda ittiham olunması son zamanlar İranın anti-Azərbaycan mövqeyi ilə bağlıdır. Casusluq ittihamı ağır bir ittiham olduğu üçün biz burada Almaniyada Fərdin dostları, magistr yoldaşları və digər işləyən insanlar, sonra Fərdin Azərbaycandakı dostları, diplomatik akademiyadan bakalavr yoldaşları və yəni digər insanlar Prezident İlham Əliyevə açıq bir məktub göndərmişik. Məktubda da bildirmişik ki, yəni, fərdə qarşı olan ittihamlar əsasızdır, heç bir əsas yoxdur. Ümid edirik ki, onlar da əllərindən gələn eləyərlər fərdin azad olunması üçün. Heç şübhəsiz ki, Fərid Səfərlinin casus ittihamı ilə saxlanılması, uzun müddət ailəsinə ondan heç bir məlumat verilməməsi İran Molla rejiminin tarixi ənənəsinə sadiq qaldığını göstərir. Görünür, Molla rejimi riyakarlıq və xainlik siyasətindən hələ də əl çəkmək istəmir. Günəş Rahmalı qızı xəbərin statusu üçün. Fransa hökumətinin qəbul etdiyi pensiya islahatına qarşı iyunun 6-sında bütün ölkə üzrə 200-dən çox şəhər və qəsəbələrdə keçirilən etiraz nümayişlərində 1 milyona yaxın insan iştirak edib. Bu aksiyalar əslində aylardır davam edir. Özünü Avropanın əsas gücü hesab edən Macron isə bu müddət ərzində öz daxili problemlərini həll etməkdə acizdir. Fransanın ümumi
Nəqliyyatda problemlər bitməyi bilmir. Taksi şirkətlərinin özbaşınalığı, avtobuslardakı sərnişin narazılığı və s. İnsanların gününün müəyyən hissəsi bu nəqliyyat vasitələrində keçdiyindən bu kimi problemlər onların həyat tərzinə də təsir edir. Daha dəqiq desək, əsəblərini tarıma çəkir. Taksi sürücülərinin xaotik vəziyyət yaradığı yerlərdən biri də 20 yanvar metro stansiyasının yaxınlığıdır. Baxın, dayanma durma nişanı olsa da taksi sürücüləri belə deyək, yol boyu dayanıblar, avtobuslar isə dayanacağa daxil ola bilmirlər. Təbii ki, bu da yolda ciddi təhlükə yaradır. Eyni zamanda tıxacın yaranmasına səbəb olur. Stanovka oradır, mən də 20 metr aşağıda dayanmışam. Gəl bura bir dəqiqə. Gəl. Bazı zolağa bax, ayağımın altındakı zolağa bax. Nə zolaqdır? Nə zolaqdır? Bax, siz də dayanacaq saxlamışsınız da, qoymursunuz onları içəri. Avtobus sürücülərinin ən çox şikayət etdiyi sizlərsiniz. Yəni deyir taksi sürücüləri. Bu da var, bu heç. Həm sürücülər, ən əsası deyir taksi sürücüləri. Mən taksi sürücüsü öyləm onu. Sən maşının burdadır. Olur, mənim maşınım. Kimin deyil, sənin maşındır, sən düşünün. Həcdə aynı. Hə? Həcdə aynı maşındır. Sənin deyil maşının. Çox təəssüflər olsun ki, 20 yanvar dairəsi, eləcə də bu Şamaxink adlanan ərazi, Bakının belə deyə, sağalmaz bir yarasına çevrilib. Çox biabırçı bir mənzərə burada hökm sürür. İstər parklanma, istər hərəkətin təşkili, nəqliyyat vasitələrinin axını doğru düzgün nizamlanmır. Görünən mənzərə odur ki, bu artıq əndazələri aşmaqdır. Yəni, heç bir ölkədə elə bir küçə, elə bir prospekt yoxdur ki, 50 taksinin eyni vaxtda orada dayanıb müştəri gözləməsinə yer ayrılsın. Taksi duracaqları, bəli, qanunla nəzərdə tutulub, olmalıdır. Amma burada maksimum 5-10 taksi dayana bilir. Qalanları növbəli şəkildə. Biri müştəri götürüb gedir, başqası gəlir, daxil olur. Yəni, bizim bu sürücülərimiz isə istəyirlər ki, 20 yanvar ətrafını tam mühasirəyə alsınlar. Elə bilin ki, bir ordudur, gəlib oturub orada, çıxmaq istəmir. Yəni, 20 yanvar dairəsi hal-hazırda sözün həqiqi mənasında taksi sürücülərinin işğal altında. Taksi sürücülərinin işğal etdiyi dayanacaqlar avtobus sürücülərinə ciddi problem yaradır. Yolun hərəkət hissəsini bağlayaraq tıxaca səbəb olan bu cür hallar sərnişinlərin həyatını da təhlükəyə atır. Səbəbləri o deyir baxaq. Ne qoyur maşınlar, taksilər qoymadır. Hələ indi şükürlüdür, birazdan sonra baxır. İki riyyət deyənirlər. Maşınlar yol içində saxlayır. Maşınlar sağımızda saxlayır. Biz təstəməz saxlamalıyıq ikinci yolda. Dastınov qədər deyanır, biz də məcbur ikinci yolda deyanırıq. Zolaq azalır da. Burada 3 zolaqlı qalır 2 zolaq. Ekspert Elməddin Muradlı deyir ki, avtobusların ciblərə daxil olmamasının səbəbi təkcə taksi sürücülərinin orada dayanması deyil. Bəzi avtobus sürücüləri özləri belə ciblərə daxil olmaqdan boyun qaçırırlar. Avtobus səkiyə tam paralel şəkildə dayanmalıdır. Qapılar yalnız onda açılmalıdır. Sərnişinlər də yalnız bu halda avtobusa minməli və düşməlidir. Bunu qanun tələb edir. Amma bunlar nə edirlər? Avtobus da hənəcanından 4 metr, 5 metr kənarda avtobusu saxlayır. Nə pandusundan istifadə eləmək olmur, nə rahat minib düşmək olmur. Həm də insanların həyatı təhlükəyə atılır. Artıq avtobus dayanacaqlarını zəbt edən, yollarda təhlükə yaradan, tıxacların yaranmasına səbəb olan taksi sürücüləri ilə bağlı yeni qanun hazırlanıb. Xüsusən də təhlükəsizlik son dövrlər həm taksi xidmətini istifadə edən müştərilərin, vətəndaşlarımızın təhlükəsizliyi və eyni zamanda bütövlükdə taksilərin idarə edilməsindəki təhlükəsizlik son dövrlər ən çox müzakirə edilən məsələlərdəndir. Bu kontekstdən də təbii ki, bu istiqamətdə tənzimlənmənin həyata keçirilməsi və bütövlükdə sektorun həm qanunverici baxımdan, həm təbii ki, implementasiya baxımdan təkmilləşdirilməsi olduqca vacibdir. Ona görə də məqsəd bir mənalı şəkildə keyfiyyətin artırılmasına nail olmaq, təhlükəsizliyin qorunması ilə bağlı standartların müəyyənləşdirilməsi və eyni zamanda davranışla bağlı meyarların müəyyənləşdirilməsindən ibarətdir. Təbii ki, həm avtobus sürücülərinin, həm taksi sürücülərinin, həm də digər hərəkət iştirakçılarının məsuliyyətsizliyi səbəbindən insanlar öz həyatını təhlükəyə atır. Avtobus dayanacaqlarının zəbt edib ictimai nəqliyyatı məhz yolun ikinci və üçüncü sıralarında hətta saxlayıb sərnişinlərin həyatı üçün təhlükə yaratdıqlarını da unutmamalıdır. Əvvəla qeyd edim ki, avtobusların öz dayanacaqlarında mümkün vəziyyəti qiymətləndirməyib. Kənarda saxlanması bu inzibati məsuliyyətli 100 manat məbləğində cərimə halı müəyyən olmuşdur. Hər bir hərəkət iştirakçısı bundan öncə vurguladığım kimi intizamlı rəftarını düzgün şəkildə təmin etməlidir ki, yol hərəkəti qaydaları da bunlara nəzərən
bir qayda pozulduğu halda digər qaydaların pozulması üçün də zəncirvari zəmin yaradır. Bəli, elə ötən həftə bu kimi hallardan biri azyaşlının xəsarət almasına səbəb oldu. Sürücünün məsuliyyətsizliyi və avtobus sürücüsünün yolun hərəkət hissəsində avtobusu saxlaması məktəbli şagirdin xəsarət alması ilə nəticələndi. Belə görünür ki, sonda sürücülərin nizamsızlığı və məsuliyyətsizliyindən zərər çəkən sərnişinlər olur. Vüsal Lalayev, Üzeyir Ağayev, Pərviz İbişov, Xəbərin statusu üçün. Türkiyə yeni yüzilliyin astanasındadır. Qardaş ölkə bu əsrə yeni kabinetlə davam edir. Seçkilərdə rəqibindən üstün olan Recep Tayyip Erdoğan müxtəlif sahələrdə köklü dəyişikliklərə getdi. Əsas diqqətlər isə yeni Xarici İşlər Naziri, Müdafiə Naziri və Daxili İşlər Nazirinin üzərində idi. Türkiyədə mayın 28-də keçirilən prezident seçkilərinin ikinci turunda qalib gələn Recep Tayyip Erdoğan and içərək vəzifəsinin icrasına başladığı gün özünün yeni Nazirlər Kabinetinin üzvlərini, Türkiyənin 100 ilin kabinəsi adlandırılan yeni hökumətdə yer alan nazirlərin adlarını açıqladı və ötən həftə iyunun 6-da Türkiyə Böyük Millət Məclisində yeni təyin olan nazirlərin and içmə mərasimi keçirildi. Beləliklə, prezident Recep Tayyip Erdoğanın yeni kabineti ilə Türkiyə əsri projesinin icrasına başlanıldı. İndi bütün dünyanın gözü və diqqəti əvvəlkindən daha çox Türkiyə. Daha doğrusu bu ölkənin yeni Nazirlər Kabinetinin üzvlərinə və onların atacaqları addımlara yönəlib. Bəs 100 ilin kabinəsi bizə nə vəd edir? Çiyinlərinə qoyulan bu ağır məsuliyyətin öhdəsindən onlar gələ biləcəklərini? Əlbəttə, nazirlərin hamısı ilə bağlı hər hansı bir şərh vermək çətin olar. Lakin biz bugün yeni qurulan kabinənin ölkənin xarici siyasət xəttindən, daxili işlərindən və müdafiəsindən məsul olan şəxslərlə bağlı qısaca təhlil aparmağa, Türkiyə hökumətinin növbəti illərdə izləyəcəyi yolu anlamağa çalışacaq. Türkiyə Prezidenti Recep Tayyip Erdoğanın qurduğu 100 ilin kabinəsi adlandırılan yeni hökumətdə Türkiyənin yeni Xarici İşlər Naziri vəzifəsinə təyin olunan Hakan Fidan'ın gələcək fəaliyyəti ən çox maraq doğuran mövzulardandır. Belə ki, Hakan Fidan bütün dünyada Türkiyə Cümhuriyyəti tarixində ölkənin kəşfiyyat qurumuna rəhbərlik etmiş ən güclü başkan olaraq qəbul olunur. O, 17 iyul 1968-ci ildə Ankara'da doğulub. Türkiyənin kəşfiyyat xidmətinə 13 il qədər uzun bir müddət rəhbərlik edən Hakan Fidan Türkiyədə Xarici İşlər Naziri təyin olunan ilk MİT sədridir. MİT-ə rəhbərlik etdiyi dövrdə daim Amerika Birləşmiş Ştatları və Avropa mətbuatında onun haqqında gizli adam başlığı ilə yazılar gedib. Erdoğan isə onu Türkiyənin sirr küpü adlandırıb. Amerika Birləşmiş Ştatları başda olmaqla bir çox qərb ölkələri Fidanı Erdoğandan sonra ən böyük siyasi rəqibləri, hətta düşmənləri kimi qəbul ediblər. Məhz bu səbəbdəndir ki, Fətullahçı terror təşkilatının FETÖ-nün 2014 və 2016-cı illərdəki çevriliş cəhdləri zamanı ilk hədəf aldıqları adam MİT rəhbəri Hakan Fidan idi. Hakan Fidan Türkiyənin PKK və FETÖ-yə qarşı mübarizəsinə ən ciddi dövə verən şəxs kimi qəbul olunur. Onun başçılığı ilə PKK terror təşkilatının yox edilməsi istiqamətində həyata keçirilən hərbi və xüsusi əməliyyatlarla həm ölkə daxilində, həm də Suriya, İraq və digər ölkələrdəki PKK-nın törəməsi olan PYD-YPG, o cümlədən IŞİD kimi bir çox terror qruplaşmasının rəhbər şəxsləri, eləcə də silahlıları yaxalanaraq Türkiyəyə gətirilib ya da məhv edilib. Buradan belə nəticəyə gəlmək olar ki, hərbi və kəşfiyyat sahəsində çox illik təcrübəsi olan Hakan Fidanın bundan sonra Xarici İşlər Naziri olaraq fəaliyyət göstərməsi ilə Türkiyənin savaş meydanlarında əldə etdiyi üstünlüyü siyasət arenasında zəfərlə taclandırılması hədəflənir. Belə ki, Prezident Recep Tayyip Erdoğan yeni kabinetinin xarici siyasətinin əsas amalı və məqsədi Türkiyə əsrinin daha ilk illərində Suriya, İraq, Ermənistan, Liviya və Yunanistanla olan problemləri tamamilə aradan qaldırmaq, Türkiyə xalqının refahı üçün qonşu dövlətlərdə sülhü bərqərar etmək, onlarla münasibətlərini düzəldərək dünyadakı nüfuzunu daha da gücləndirməkdir. Bu vəzifənin öhdəsindən isə ən yaxşı Hakan Fidan gələ bilər. Türkiyə əsrinin ilk kabinəsinin digər bir üzvü Yaşar Gülər isə Hulusi Akar'dan sonra Türkiyənin yeni Milli Müdafiə Naziri oldu. 1954-cü ildə Ərdahanda anadan olan Yaşar Gülər 1974-cü ildə hərbi məktəbi gənc leytinant kimi bitirib, uzun müddət Türkiyə Silahlı Qüvvələrində zabit kimi xidmət edən Gülərin karyerasında dönüş nöqtələrindən biri də 1995-ci il olub. Bu dövrdə Baş Nazirliyə hərbi müşavir təyin olunan Gülər, dövrün baş nazirləri Nəcməddin Ərbakan və Tansu Çillərlə yaxından işləmək imkanı qazanıb. O, 28 fevral prosesi də adlandırılan dövrdə hərbi mülki münasibətlərin kifayət qədər gərgin olduğu bir vaxtda mülki idarədə hərbi qanadın nümayəndəsi olub. 2001-ci ildə general rütbəsi alan Gülər, 2013-cü ildə Türkiyə Silahlı Qüvvələrinin baş qərargah rəisinin müavini vəzifəsinə təyin olub. Gülər 2016-cı il iyulun 15-nə keçən gecə həyatının ən çətin sınağından çıxıb. Belə ki, iyulun 15-nə keçən gecə çevrilib.
çevrilişçiler Gülerin baş qərargahdakı ofisinə baskın edib, onu iktidara, daha doğrusu Erdoğan'a yaxın bir şəxs kimi qolları bağlı həbs edərək helikopterlə Akıncı Hava Bazasına aparılıb. Çevriliş cəhdi uğursuzluqla nəticələndikdən sonra Gülər bu prosesdə çevrilişçilərin hədəfində olan qəhrəman kimi məşhurlaşıb. Bundan sonra Yaşar Gülər əvvəl jandarma qüvvələrinin baş komandanı, sonra isə quru qoşunları komandanı vəzifəsinə təyin olunub. Baş qərargah rəisi Hulusi Akar Milli Müdafiə Nazirliyinə təyin olunduqdan sonra Türkiyə Silahlı Qüvvələrinin 30-cu baş qərargah rəisi vəzifəsinin icrasına başlayıb. Baş qərargah rəisi olduğu dövrdə Milli Müdafiə Naziri Hulusi Akarla çalışan Yaşar Gülər 5 ildə bir çox hərbi əməliyyatlara rəhbərlik edib. Yaşar Gülərin yarım əsrlik hərbi xidmətdən sonra bu vəzifəyə təyini onu həm hərbçi, həm də siyasi kimi zamanında düzgün qərarlar vermək qabiliyyətinin olduğundan xəbər verir ki, bu da hazırda Türkiyənin Suriyada və digər ölkələrdə Türkiyə Silahlı Qüvvələrinin iştirakı ilə hərbi əməliyyat şəraitinə nəzarət etmək və qarşıya qoyulan hədəfə daha tez çatmaq üçün ən doğru seçimdir. Və sonda yeni kabinetdə Daxili İşlər Naziri vəzifəsinə təyin olunan Əli Yerlikaya 11 oktyabr 1968-ci ildə Konya'da anadan olub. 1989-cu ildə İstanbul Universitetinin Siyasi Elmlər Fakültəsinin Dövlət İdarəçiliyi ixtisasını bitirib. 1990-cı ildə Daxili İşlər Nazirliyində karyerasına başlayan Əli Yerlikaya 2007-2010-cu illərdə Şırnaq, 2010-2012-ci illərdə Ağrı, 2012-2015-ci illər tarixləri arasında Tekirdağ, 2015-2018-ci illərdə Qaziantep valisi olub. Hər kəs üçün maraqlı olan bu təyinatla bağlı onu demək mümkündür ki, Prezident Rəcəb Tayyip Erdoğanın Əli Yerlikaya'ya üstünlük verməsi çoxları üçün sürpriz olub. Lakin Türkiyə əsrinin ilk kabinəsində yer alan nazirlərin heç birinin təsadüfü olmadığını yəqin ki, çox keçməz hər kəs anlamağa başlar. Rövşən Əliyev, xəbərin statusu üçün. Həftənin əsas gündəminə xəbərin statusunda işıq tutmağa çalışdıq. Ümid edirik ki, bütün sahələri əhatə etdik. Gəlin həftə yenidən burada olacaq. Hələlik, özünüzə yaxşı baxın. Eşq olsun Azərbaycan xalqına, Qarabağ, Azərbaycan.